Ekvator xəttinə yaxınlaşırıq çempionatda. Mərkəzdən Xəzərlən Kəram oyuna başladı. Uğurlar. Ötürmə. Ramal Danov. Ayağıyla zərbə indirdi. Ötürmə. Tomic çıxışda dəyib oynadı. Tonkara mərkəzlə irəliləyir. Ötürməsini verə bildi. Ağabala Ramazanov. Ağabala Ramazanov sol cinahla gedir. Topu ayağından bıraktı buna baxmayaraq. Saxlaya bildi. Ramazanov zərbəsi. Cəsarətli girişidir. Alqışlamağa dəyər. Ağabala Ramazanov deyəsən özü yerinə yetirmək istəyirdi cərimə zərbəsini. Murad Əmirqulu burada sərt şəkildə müdaxilə etdi vəziyyətə. Arada belə də lazımdır. Əfranın zərbəsi qapının üstündən keçdi. Abdullayevin zərbəsi. Tomic topu tutur. Edu. Sürət üstündə keçə bilir Tural Cəlilov Edu. Amma çox irəli gedə bilmədi. Juan Francisco qoşulur hücuma. Sadio onu tamamilə buraxıb. Mombonza zərbəsi. Son ora qapı dirəyinə dəydi top. Tural Cəlilov oynayır. Tural topu Əfrana qaytarır. Abdullayev geri oyunu ötürmə Əfrana. Raid Əmirquliyev. Boşluğunu aktarır karşısında ötürmesini etdi Ağabalaya. Abdullayev. Sankon uzaqdan zərbəsi. Artık ikinci zərbə. Əfran İsmailov topun önündə. Hakim Canlı Səddin durduğu yeri belli etdi. Ötürmə. Topu qapı xəttindən çıxartdılar. Qarışıqlıq devam edir. Və indi Azalın ön nömrəli futbolçu Kostadinov topa vurarkən Kamal Bayramovun da başına zərbə indirdi. Qarışıqlıq yarandı cərimə meydançasında. Azal futbolçuları deyəsən əllə oyuna iddia edirdi, amma hakim oyunu saxlamamışdı. Və bu qarışıqlığın nəticəsində ən böyük zərər Kamal Bayramova dəydi. Əfran. Yerli ötürməsi çox yöndəmsiz bir ötürməkdir. Kərim Dünyev topu elə keçirdi. Orxan Lolayev. Klava. Novruz Məmmədov. Novruzun ötürməsi. Mombonga İslam edilə zərbə və qol. Qonaqlar isə başdı. Rasim Ramaldanov və Vanderson Skarduelli. Topa yox bir-birinin üstünə getdilər və Mombongo ötürmənin qola çevirə bildi. 1-0 Xəzər Lənkəran geriyə düşdü və bundan sonra lap çətin olacaq. İndi isə biz əvəzləməni gördük Xəzər Lənkəran heyətində. İlk əvəzləmə fasilədə oldu. Elnur Abdullayevin yerinə meydana Fernando Gabriel daxil oldu. Azal dəyişikliksiz davam edir oyuna. Hər şey onların istədiyi kimi gedir və ikinci hissə başladı. Ötürməsi! Kamal Bayramov topu əlində saxlaya bilmədi. Edo! Sadio pozdu qaydanı. Mövmada təzik artdı və Qubokoyunun yoxluğu adısı indi başlayır hiss olunmağı Azalda. Uzaqlaşdırılan toplar qayıdanda Azal meydan Azala doğru Azala ait hissəsində. Rəqib qaydan pozulur. Nisa Qabala Ramazanov başla zərbə. Fernando'nun ötürməsindən sonra top qapının yanından keçir. Rahit topu qazandı. Sadio Tonkara. Sadio. Francisco'dan yayında merkezle oynadı. Boş olan Fernando'ya. Fernando. Önünde boşluğuna var. Fernando zərbəsi. Düz. Oscar Sklava'ya. Wanderson. Özünün solcuna. Müdafiəçisi doğma mövqeyinə. Gəlir Wanderson. Ağabala Ramazanov. Burada artık qayda pozisyonu var idi. Və düz cərimə meydançasının önündə olan yarım kürədə. Sprey bugün yoxdur baş hakimdə, amma Canlı Səd
Lazım olan mesafede dayanıp. Fit seslendi. Fernando'nun zerbesi ve gol. Nihayet ki Fernando Gabriel cərmə zərbəsindən gol vura bildi rəsmi oyunlarda. İki dəfə gol vurmuşdu, bir dəfə mövsüm öncəsi yoxlama oyununda, bir dəfə elə Azalın qapısına vurmuşdu. Həmin onda Ruslan Məcudov dayanmışdı qapıda. O da yoxlama oyunda da nihayet rəsmi oyunda Fernando Gabriel gol vurdu. Bu onun mövsümdə üçüncü goludur. Hazır Gənkəran 1, Azal 1. Hakimin signalı gelmeyip. Ötürme yakın direğe göndermişti topu. Bir kadar az fırlatsaydı topu, tora da daxil olabilirdi. Juanfran ötürmesi, Bombongo. Burada müdafiəçilərdən yayına bildi, ama Şomamayev'in müdaxiləsi var idi. Bu isə uzaqdan zərbə idi Kastradze tərəfindən. Təhlükəli idi, ama çərçivədən aralı. Mərkəzlə Xəzər Lənkəran. İrəliləyir, 5-5 gəlir Xəzər Lənkəran. Çox aşağı sürətlə bu hücum həyata keçirir. Kazım. Kazımın ötürməsi çox qüvvətli alındı. Düzülüşə fikir verək, mərkəz forvardı mövqəndə, bəli, Kazım elə davam, yəni Ağabalan yerinə daxil olur və elə mərkəz forvardı mövqəndə də qalır böyük ehtimalla. Sadəcə bu hücum zamanı soldan qoşuldu. Tural, Rahid, Sadio, yaxşı ötürmə verdi burada Əfrana, Əfran. Növbəti cərimə zərbəsi yenə də. Eyni nöqtədə var idi zərmə zərbəsi. Pit səsləndi. Yerlə zərbə. Yaxşı düşünmüşdü bu dəfə. Qapçı da döndürdü yerində Fernando. Oyunun sonunda isə o əsas vaxtın sonuna 11 dəqiqə vaxt qalıb. Francisco Kastradze. Şəhrər Rəhimov. Şomalayev topu uzaqlaşdırır. Uzaqdan zərbə Tomic. Fernando'nun ötürməsi. Bu zərbə buna demək olardı. Kamal Bayramov yaxşı reaksiya verdi bu topa və qapı xəttindən çıxartdı onu. Təhlükəli idi. Kamal Bayramov xeyli vaxt uddu və bununla da oyun başı çatdı. İlin son ayında Xəzər Lənkəran Azal 1-1. Sağ olun, həmişə futbolda.